Səddam Laçın belə deyir. Göz yaşını qurutmağın yanında bir dənizi qurutmağa nə var ki? Dərd eyləmə, qurban olum dərdinə. Unut məni, unutmağa nə var ki? Mən ki sənin sevmədiyin adamam. Elədirsə, kimin dərdin çəkirsən? Get tarının, mizrabının dərdini çək. Niyə gəlib simin dərdin çəkirsən? Axtardığın mən olsam da əzizim, itirdiyim mən deyiləm, bilirsən. Mən olsam da itirdiyim adamı axtarmaram. Sən deyiləm, bilirsən. Bir bağçada gül olsan da sonunda ləçək-ləçək qurudulan qadınsan. Unut məni. Unutmağa nə var ki? Sən özün də unudulan qadınsan. Sən özün də unudulan qadınsan.